Salam hörmətli seyircilər, dostlar, seçicilər, xoş gördük sizi bizim növbəti canlı efirimizdə. Əlbəttə, biz mütəmadi çalışırıq ki, canlı efirdə əlaqə yaradaq, amma bu bəzən hallarda mümkün olmaya bilər. Ona görə də öncədən belə halların ola bilməsini nəzərə almanızı xahiş edirik. Bugün biz növbəti dəfə Zirə kəndinə öz səfərimizi davam elədik və həm Zirə kəndində, qəsəbəsində seçicilərlə görüşdük yerlərdə və həmçinin də Xəzər rayonunun Qışlaq adlanan bir qəsəbəsinə də üz tutduk. Orada çalışdık seçicilərlə. Qapı-qapı küçələrdə görəndə, məsəl üçün, axşam üstü onlar əksərən maldarlıqla, heyvandarlıqla məşğuldular. Belə deyək də, onlar öz heyvanlarını, yəni malqarasını örüşdən qaytaranda, geri götürəndə, yəni qapı ağzında onlarla görüşmək, yəni bu barədə söhbət eləmək. Çalışdık və onları seçki haqqında marifləndirmək və həm özümü, həm də özümü platformasını onlara təqdim etməyə cəhd elədik. Bəli, orada Aqsaqqalla da görüşdük, hansı ki Qışlaq kəndinin Aqsaqqallarından hesab olunur. Onunla da bu barədə söhbət elədik və əlbəttə ki, o çox yəni maraq nümayiş elətdirdi ki, bəli, çox qəşəng, çox gözəl, belə keçmiş Milli Məclisi də ölkə başçısı ona görə buraxmışdı ki, oradakılar belə deyək də, həm iş effektivliyi az idi, həm də ölkə daxilində və xaricində cərəyan eləyən hadisələrə vaxtında və dəqiq reaksiya göstərə bilmirdi. Ondan əlavə də dəfələrlə biz görmüşük ki, ölkə başçısı məmurların ona səhv informasiya verməsi və ümumiyyətlə yalandan daha çox istifadə eləməsindən giləylənib. İndi sual yarana bilər zəhnimizdə ki, yəni bunun seçki qabağı təşviqat kampaniyası ilə nə əlaqəsi var? Məsəl üçün, biz həmin Aqsaqqalla görüşəndə, indi adını çəkməyə hələlik, o bizə belə bir şey bildirdi ki, biz bir neçə gün bundan əvvəl onu gəlib aparmışlar bir namizədlə görüşə. Belə deyək, qəbilə qapısına biz bir namizədlə görüş var, otu gedək və s. Və görüş baş tutmuşdu Zirə qəsəbəsində və orada mədəniyyət evində ya hansı bir restoranda. Deməli, Aqsaqqalın dediyinə görə də deyim, mən burada dilə kimin sözü var, mən mikrofonu aldım, ayağa qalxdım, fırlandım, bir orada iştirak eləyənlərə baxdım, sonra namizədə sual verdim ki, mən boşa düşmürəm. Bu necə Zirə qəsəbəsi sakinləri ilə görüşdü ki, burada mən 5-6 nəfərdən çox zirəli görmürəm. Yəni, artıq izaha ehtiyac yoxdur. Əlbəttə ki, heç kim çörəyi gözünə yemir. Göz görmək üçündür. İnsanlar gözləri ilə görürlər, əqli ilə düşünürlər. Lazım da görə avtobus adam hardansa daşıyıb götürmək. Biz necədə, ümumiyyətlə namizətlər bu dəqiqə iki qrupa bölünür. Oyuncaq namizətlər, özdə təkdə dögür, namizətlər və bir də həqiqətən də xalqın içindən çıxmış, Xəzər rayonunun bətnində doğulmuş, orada böyüyüb başa çatmış namizəd. Söz budur. İndi, elə Aqsaqqalın özün də dediyinə görə ki, yəni mənə xitab elədi ki, ay balam, sən onlardan, onlar kimi dövürsən, onlar məni Aqsaqqal adamı öz ayaqlarını sürüyüb aparırlar. Amma sən durub mənim qapıma gəlmirsən. Bəli, əslində bu belə də olmalıdır. Axı, haçandan görsənim ki, hansısa kiçik yaşlı bir insan Aqsaqqalı öz ayağına götürsün. Məgər bu bizim milli mentalitetdə var? Yoxsa ola bilər həmin namizətlər öz atalarından, analarından belə tərbiyə görüblər. Utanmırlar. Budur Aqsaqqala verdiyi yüz dəyər, qiymət. Budur ağız dolusu ehtiram danışırsınız, keçmişə ehtiram. Budur ehtiramınız. Sən hələ namizədsən, bələnçinə yalan palanla kampaniya aparsan. Sabah məmur olsan nə olacaq? Ölkə başçısı hələ sənin kimi məmurların əlindən dad eləyir. Qalmışsınız, nə oyun çıxardırsınız?
Türkanda görüş keçirdəndə deyirsiz mən nə bilim kürdəməllidir, kürdəxanlıdır. Zirədə görüş keçirdəndə məndən şuvalanda olandır. Binədə görüş keçirdəndə deyirsiz qanəlidir. Şuvalanda görüş keçirdəndə deyirsiz türkanlıdır. Də biz bezmişik insanlara başa salmaqdan ki, hardadır bu türkanlıdır, bax türkanlı filan kəs. Ha tərəfdə olur. Kansı nəsildəndir? Türkan balaca kənddir. Ya qələli, qələli mənəm. Utanmırsınız, bax sizə müraciət edirəm. Kəndin içində, şuvalanın içində söz çıxarınızı buraxırsınız. Şahi gezir ki, həcində gözü götürmür də, özümüz ki, də qələlimiz gözü götürmür onu, filan beş məkan. Utan, gəlin bura qapıma, mən sizə başa salım ki, kimdir burada yerli, kimdir gəlmə. Mənəm, deməli, mən gəlimə çıxdım, buraxmışsınız şahi ki, özü açandan gör, qıraqdan gəlib, indi öz kətçim. Kim də qıraqdan gəlmə? 9 babamı tanıyıram, Əyib də utanmırsınız, seçki 5 gündən sonra qutacaq, kənd zamanı, kənd adamısınız, sizə, utanmırsınız, ölüb girmirsiniz yerə. Budur sizin namusunuz, qeyrətiniz qoymuşsunuz ortaya. Soruşsan, bəlkə üçüncü babasını tanımır, mənə dil uzadır. Qələ kəndində tikili qələ var, ha. Gedin, hələ orada maraqlanın, orada deyəcəklərsə ki, Nadir Şah adında adam tikib. O, mənim 7-ci babam olub. Mənim 7-ci babam tikib qələ kəndindəki qələni. Süz-süz belə görürəm ki, nəsil əcabətdən xəbərsiz insanlar. Gözləyin, o seçki prosesi qutarsın, bir-bir atlarınızı da bilirəm, şahidlər də var. Qapınıza gələcəm, darıxmayın. Dil uzatmaq da görə, nə ləzzət eləmirsiniz, nə xoşunuza gəlmir. Bu 30 ildə axıncı gəm haçan olmuşdur, həqiqətən də xalqın içindən çıxan, öz üçünüzdən çıxan bir nəfərdir, deputatlıq iddiası eləyir. Ətrafında birləşib dəstək olmaqdansa şahıya bıraxırsınız. Məncə artıq vaxt çatdı ki, həmin o oyuncaq və iqruşqa namizəddən artıq açıq oyun oynamaq lazımdır. Olsun da mən çoxdan da deyirdim və siz də uşaq döyürsünüz, bilirsiniz söhbət kimdən gedirdi. Soltan Məmmədov, Xəzər rayon icra başçısı, Salahov Elşən, onun üçün tam olaraq sponsorluq eləyir. İcra nümayəndələri, bələdiyyələr qapı-qapı gezirlər, buklet paylayırlar onun yerinə. Balaca çantada hədiyyət, xalqın səsini qələmlə, bloknotla almağa çalışırsınız. Bu cürlə ucuz görmüşsünüz siz Azərbaycan xalqını. Utanmırsa, sonra qapma adam göndərsiniz ki, əyibdir, icradır, öz kəndçimizdir, başa düşmədim, mən yağışdan sonra göbələk kimi çıxmışam yerdən. Hə? Yoxsa paraşutla düşmüşəm göydən. Yoxsa bəlkə siz kətçisiniz, mən qıraqdan gəlmişəm. Ağır olsun. Biləsən ki, icra başçısı, bütün kətlər bu dağı onu deyir ki, utanmır, öz kəndindən bir daha savadlı kadr çıxıb, kömək eləmir, təpəsinə deyirsən, heç olmazsa mişat eləməsin. Bunu da eləyirsiniz. Azərbaycan Respublikasının konstitusiyası. Girirsiniz, deməli, prezident.az saytında da var elektron şəkilində. itreqanun.az saytında da var elektron şəklində. Çox sadə. Açırıq, baxırıq. Konstitusiyanın 7-ci maddəsində deyilir. Azərbaycanda dövlət hakimiyyəti 3 yerə bölünür. Birincisi qanunvericilik hakimiyyətidir. Və o, Milli Məclis tərəfindən icra olunur. Həyata keçirilir. İkinci isə icra hakimiyyətidir. İcra hakimiyyəti Milli Məclisin yazdığı qanunların tətbiq olunması və icra olunmasına məsuldur. Və icra hakimiyyəti Azərbaycan Respublikasının prezidentinə mənsubdur. Yəni, əgər bugün ölkə başçısı prezident çıxıb dad edirsə ki, qanunlar yerdə işləmir, bu birbaşa yerlərdə olan rayon icra hakimiyyətlərinin məsuliyyətsizliyi və özbaşınalığıdır. Üçüncü də məhkəmə hakimiyyətidir. Qaydırı Konstitusiyanın birinci maddəsi. Birinci maddədə deyilir,
Azərbaycan Respublikasında dövlət hakimiyyətinin yeganə mənbəyi Azərbaycan xalqıdır. Bəs Azərbaycan xalqı necə eləsin hakimiyyətin yeganə mənbəyi olsun? Bunun üçün seçkilər prosesi var. Elə seçkilər prosesində tərifinə baxanda, politoloji tərifinə. Orada deyilir ki, seçkilər xalqın iradə və istəyi ilə hakimiyyətin qurulma prosesidir. Əla. Tanış olun. Azərbaycan Respublikasının seçki məcəlləsi. Tapa bilərsiniz MSK-nın saytından, tapa bilərsiniz prezident.az saytından, tapa bilərsiniz elektron qanun az, yəni e-qanun az saytından. Azərbaycan Respublikasında seçkilər prosesi seçkilər məcəlləsi ilə kontrol olunur, tənzimlənir. Bu məcəllə isə konstitusiya üzərində yazılır. Və seçkilər məcəlləsinə əsasən nə icra hakimiyyəti nümayəndələri, nə bələdiyyə, ümumiyyətlə vəzifəli şəxs seçkilər prosesinə müdaxilə edə bilməz. Əlbəttə, təşkilatı işləri icra hakimiyyəti eləməlidir. Məsələn, seçki məntəqələrinin yaradılması, oradakı şəraitlər, təbliğat lövhələri və s. və laxır. Amma seçkilər prosesinə müdaxilə eləmək qəti qadağandır. Yaxşı, onda belə bir sual çıxır. Əgər bugün, məsələn, Şualanda İmperial restoranında elan verilir, məsciddə Axunda elan verdirdirirlər. Məsəl üçün, 2 saat filanda İmperial restoranda icra hakimi başçısı ilə görüş olacaq. Və cəmat da yığılır, orada məlum olur ki, yox, icra başçısı deyil, kukla iqruşqa bir namizərlə görüş var. Bələdiyyəni salırlar küçəyə, var bizim əlimizdə faktlar da var, şəkilli faktlar, ad, familiya, onları biz bir-bir yığırıq, digər namizətlərlə artıq başlamış bir qovluq yaratmağa, seçkilər prosesindən sonra görəcəksiniz hansı hadisələr baş verəcək. Qəti narahat olmuş və bütün o informasiyalar bizə elə Xəzər rayonunun sakinləri tərəfindən təqdim edilir. Bələdiyyələri salırlar küçələrə ki, bəli, üstündə ad olan sumkalar paylayın, cəmatı görüşə səsləyin. Hətta Şuvalan qəsəbəsində bu seçkiyə bildiriş paylayanda deyirlər ki, sultana səs verərsiniz. Bütün bunlar görəsən, seçki prosesinə müdaxilədir yoxsa yox? Hörmətli seyircilər, seçki prosesi ümumiyyətlə 9 fevraldan ibarət döyür. Parlament buraxıldı, seçkilərin günü təyin olundu, o gündən ki, vətəndaşlar müraciət elədi ki, namizədliyi qeydə alınsın, seçkilər prosesi başladı. Bu proses 2 ay ərzində çəkir. Bu 2 ay ərzində həmin bu proseslərdə ki, var namizədliyin qeydə alınması, imza toplanması, namizədliyin təsdiqlənməsi, təbliğat və təşviqat kampaniyası və s. qalaxır. Yaxşı, vəzifəli şəxslər bura müdaxilə edə bilməz. Bəs görəsən, bu müdaxilə olsa, bəs necə olacaq? Bəs sizcə, bu icra nümayəndələrini ki, salırlar adam toplamağa, icra başçısı ilə, görüş adı ilə və yaxud da kimsə göstəriş verilir ki, filan yeri boşaltı ilə qoy, mənim sponsor olduğum namizədimin 2-3 mərtəbəli qərərgahı olsun və s. və laxı. Və sizcə bu müdaxilədir, yoxsa müdaxilə dögür. Bu müdaxilələr ümumiyyətlə sizcə seçki prosesinin nəticəsində təsir göstərir, yoxsa göstərmir. Plakatların cırılmasıdır və s. və laxır. Hə? Siz də ağıllı insanlarsınız da, hörmətli seyircilər də. Hə? Təsir edir, yoxsa eləmir. Yaxşı, bəs görəsən, vəzifəli şəxs ki, bir halda ki, olmaz ona belə eləmək, edirsə, bu vəzifə səlahiyyətlərini aşmaqdır, yoxsa yox. Görəsən, bu əlində olan vəzifə və hakimiyyətdən sui-istifadə eləməkdir, yoxsa yox. Siz necə düşünürsünüz? Yəni, bilirsiniz də, indi el arasında belə bir şey vardır. İndi, əlbəttə ki, bu səhv sözdür.
Bax, mənim əlimdə belə bir kitab var. Tanış olun. Yəqin ki, görürsünüz. Azərbaycan Respublikasının Cinayət Məcəlləsi. İndi belə deyək də, indi biraz arada sarkazm qatmaq lazımdır ki, çox əsəbi və stres dolu bir atmosfer olmasın. Mən istəyərdim bu məsələ barəsində bu kitaba müraciət edim və belə deyək də, bir kitab ağzı açıq. Görək, ümumiyyətlə, bu məsələ barəsində bizim qabağımıza ne çıxır? Cinayət Məcəlləsinin 33-cü fəsli. Bu özlüyündə korrupsiya cinayətləri və qulluq mənafeyi əleyhinə olan digər cinayətlər haqqındadır. Və adət üzrə sağ yuxarı tərəfə baxanda burada 308-ci maddəsini, 308-ci maddənin ikinci bəndi var. Deməli, nədir? Burada deyilir ki, vəzifə səlahiyyətlərindən sui-istifadə üzrə əməllər ağır nəticələrə səbəb olduqda və ya seçkinin nəticələrinə təsir məqsədi ilə törədildikdə 3 ildən 7 ilə dək müddətdə azadlıqdan məhrum etməklə cəzalandırılır. Necədir? Hər kəs ki, bugün seçkinin nəticələrinə təsir göstərəcək hər hansı bir əməl edirsə, fərqi yoxdur, icra başçısıdır, icra nümayəndəsidir, bələdiyyədir. Onları 3 ildən 7 ilə qədər həbs cəzası gözləyir. Bu kitabları mən yazmamışam, hörmətli seyircilər. Bu, yəqin ki, bilirsiniz də, bu, Azərbaycan prezidenti öz inaqurasiyasında, yəni and içmə mərasimində həmin bu kitaba əl basır, and içir və bu kitabın təminatçısı, yəni işləməyinin təminatçısı, qarantı kimi fəaliyyət göstərəcəyinə and içir. Yaxşı, biz əgər həmin bu vəzifəli şəxslər seçkinin nəticələrinə təsir göstərəcək hər hansı bir işlər görürsə, onda Konstitusiyanın birinci maddəsi necə təmin olunacaq? Yəni, dövlət hakimiyyətinin yeganə mənbəyi xalq necə olunacaq? Bəs sizcə bu xalq hakimiyyətinin mənimsənilməsi deyilmi? Əgər mənimsənilməsi deyilsə, onda bəs nədir? Bunun adını nə qoyək? Yəni, utanmayın, ha, öz təkliflərinizi yaza bilərsiniz. Bu video çəkildikcə suallar səslənir. Yəni, suallara cavabınız varsa, çəkinməyin, yazın. Ümumiyyətlə, həmin bu konstitusiyanın 6-cı maddəsində beləcəyinə bir fikir səslənir. Hakimiyyətin mənimsənilməsi xalqa qarşı ən ağır cinayətdir. Bizim konstitusiya, bizim dövlətçilik, ölkə başçısı hamı səfərbər olub ki, növbədən kənar seçkilər keçirməklə xalqın iradəsini təmsil edən bir milli məclis formalaşsın. Amma bugün başqa rayonlarla işimiz yoxdur. Xəzər rayonunda icra hakimiyyəti başçısı əlindən gələnə eləyir ki, bu hakimiyyət xalqa mənsub olmasın. Və bunu ilə də bu işdə ona kömək edən hər bir kəs xalqa qarşı ən ağır cinayətdə iştirak edir. Sizi hamınızı təbrik edirəm. Hamınızın vəzifəsi də 5 günlükdir. Seçkilər də 5 gündən sonra qutacaq. Narahat olmayın. Vəzifəviz də 5 gündən sonra gələcək. Hələ bu dünya özü də 5 günlükdir. Xalq, qanun və Allah qarşısında cavab verəcəksiniz. Mənim işim asandır.
Mən öz vəzifəmi yerinə yetirirəm. Bax, bunlarda nə yazılıbsa bunu eləyirəm. Bunu da siz yazmışsınız, mən yox. Amma siz öz əlinizlə yazdığınız kitabları, qanunları özünüz pozursunuz. Belə, hörmətli seyircilər, əlbəttə internetdə bəzi məlumatlar yayılıb ki, hansı seçki dairəsi üzrə kimlər millət vəkili təyin olunacaq, yəqin ki, çoxsuz görmüsüz. Söz budur. Nə qədər ki, mən varam, oyun baş tutmayacaq. Özdə söhbət tək məndən getmir, hörmətli seçicilər. Hörmətli Şuvalan, Dres, Türkan, Zirə və Binəhli. Artıq siz də prosesin necə bir iyrənc bir forma aldığını şahid olursunuz. Eşidirsiniz, görürsünüz, bilirsiniz. Amma məncə artıq vaxtı. Vaxtı ki, biz tarix yazayım. Necə? Hakimiyyəti mənimsəmək istəyənlərin oyununu pozmaqla. Bəs bunu necə eləyək? Kütləvi şəkildə seçkilərdə iştirak eləyək. Qıraqdan, kənardan bura götürülmüş və xalqa soxuşdurulmağa cəhd olunan namizədləri yox deyək. Xəzər rayonun bətnində doğulmuş, burada boya başa çatmış namizədə səs verək. Bizə lazım dögür. Düzdür, hər bir qarışı Azərbaycandır, vətəndir, inşallah bizə də qismət olar qanımızla bu torpağı sulayək. Amma Xəzər rayonuna bugün lazım dögür Kürdəxanıdan, Kürdəmirdən, Masallıdan, Lerikdən bir deputat. Öz içindən görmək istəyir, başa düşürsünüz. Bax, əgər siz də işləyirsinizsə, öz içinizdə burada doğulmuş, boya başa çatmış, sizin özünüz olan bir kəsi millət vəkili kimi sizi təmsil edən, sizin vəkiliniz kimi görürsünüz, buyurun, keçin qabağa, dəstəkləyin, səsinizi verin, sonra da tələb edin. Gəlin, qoy bir dəfə də Allah istəyən olsun. Əks halda heç söz istəyən də olmayacaq. İstəməzdim belə bir neqativ notla bitirim. Buna görə mənə elə gəlir ki, sonda bir pozitiv bir şeylərdən də danışaq. Çox yaxşı olar. Bilirsiniz, hörmətli seyircilər, həmçinin məni izləyən vəzifəlilər, yetkililər, icra hakimiyyəti, nümayəndələr, namizədlər, fərqi yoxdur. Biz bu dünyadan gedəndə heç bir cüt corabı da apara bilməyəcək gözümüzlə. Onu da açacaqlar eynimizlə. Buna görə də çalışın, ədalətli olun. Rəqabəti də kişi kimi aparın. Belə, hörmətli seyircilər, İnşallah sabah biz yenidən səfərimizi davam edəcəyik, çalışacaq qışlaq kəndinə. Çünki ora həqiqətən də gözdən uzaq düşmüş bir yerdir. Əlbəttə, bugün biz qışlaq kəndinin və yaxud da qışlaq sahəsinin problemlərini yer ayıra bilmədik. Amma bugün biz az gezmişik, sabah çalışacaq daha çox gezək və daha dolğun təəssüratlarla inşallah sizinlə bir daha canlı efirdə görüşərik. Ona görə hələlik bu qədər. Hörmətli seçicilər, növbəti canlı efirdə inşallah görüşərik. Bir də mümkündür ki, sabah biz qışlaqda olmağımıza baxmayaraq, məsəl üçün Türkan qəsəbəsində və yaxud da onlar bir-birinə yaxındır və nəzərə alsa ki, mən buralıyam və bütün yolları tanıyıram, ola bilər ki, Türkanda və yaxud Zirədə də görüşək. Təşəkkür edirəm. Gecəniz xeyirə qalsın.